Laçı Dələduz şəbəkəsi əməllərinin üstü açıldı. Vətəndaşları aldadan kiraya ev fırıldağı. Zərər çəkmiş və mütəşəkkil dəstə. Elin gözündə. Böyük ifşa. Səməd Mirzəyev rayondan gəlib. Bakıda fizioterapevt kimi fəaliyyət göstərir. Hər dəfə rayona gedib gəlmək mümkün olmadığından Bakıda ev kirayələmək qərarına gəlib. Sən demə, ən çətin mürəkkəb iş elə bu imiş. Şəhərdə ev almaq əl çatmaz arzu olduğunu bilirdik. İndi kiraya mənzil də yerinə yetməyən arzular cərgəsindədir. Şəhərdə kiraya mənzil tapmaq iş tapmaqdan daha çətin və məşəqqətlidir. Qəhrəmanımız kiraya mənzil axtarışına 3 ay vaxt sərf edib və istəyinə çatmaq arzusunda olan kimin mütəşəkkil dəstənin, dələduzların qurbanına çevrilib. Bu dələduzluqda 500 manata qədər deməli, vətəndaşa zərər vurulmuş olursa, belə olan halda cinayət məsuliyyəti yaradır. Amma 500 manatdan yuxarı, aşağı olduqda isə, bu cinayət məsuliyyəti yaranmır və burada inzibati xətaya səbəb olur və bunu da həmin o dələduzlar kifayət qədər məlumatlı olduqlarından və bilgili olduqlarından həmişə vətəndaşlardan cüzi 150, 200, 250 və 300 manat civarında bir məbləğlər istəyirlər. Bu onun başına gələn sonuncu zərbə idi. Əvvəlində isə evi ailəyə vermək istəməyən, hansı bölgədən olduğunu israrla maraqlanan, ağır şərt qoymayıb əvvəl razılaşan, sonra isə öz evində yaşamaq eşqinə düşüb fikrindən daşınan hər cür tiplər görən Səməd bu mövzuda danışmağı belə məşəqqətli iş sanır. Fırıldağın qurbanı necə oldu sualına birazdan cavab tapacaq. Əvvəldən başlayaq ki, kiraya mənzil tapmaq niyə çətinləşib? Bakıda yaşanan tikinti bumu heç də hamının əlçatan mənzilə sahib olmasının göstəricisi deyil. Müxtəlif yollarla varlanan şəxslər ən yaxşı sərmayə qoyuluşunu daşınmaz mülkiyyətdə gördülər. Özlərinə heç ünvanlarını da bilmədikləri mənzilləri alıb, saxladılar. Elə son 2 ildə həbs olunan yüksək və aşağı çinli məmurların müsadirə edilən əmlaklarının siyası dediyimizin sübutudur. Hətta bir binadan 10-12 mənzil alanlar da olub. Bu və müəmmalı səbəblərdən şəhərdə əmlakın qiyməti real dəyərindən 7-8 dəfə baha satılır. Və əlbəttə ki, bunu almaq orta təbəqənin gücündə deyil. Kirayə mənzil bazarında qiymətlər daşınmaz əmlakın qiymətinə uyğun belə deyək, arxasında sürünməyə başlayır. Məsələn, şəhərin mərkəzində 200 min, 100 min mənzil sahibi olan bir şəxs fikirləşir ki, mən mənzilimi necə verərəm 300 manata kirayə, mənim mənzilim bahalıdır. Mən bunu yüksək verməliyəm. Və çox vaxtda həmin adamlar belə deyək də imkanlı adamlar olur. Onların pula çox ehtiyacı var. Sadəcə ev boş qalmasın deyə kirayə verir və belə yüksək qiymətə. Amma bu sahədə məşğul olan şirkətlər artıq bura belə deyək də biznes gözüylə baxırlar. Gəlir əldə etmək gözüylə baxdığı üçün və bir neçə şirkət alsa artıq bu sahədə rəqabət yaranacaq. Kirayə mənzil bazarında belə bir rəqabət yaranırsa, qiymətlər indiki vəziyyətdə mən hesab edirəm ki, ən azı 2 dəfə aşağı düşə bilər. Kirayə mənzil tapmaq da müşkülə çevrilib. Bir tərəfdən kirayə verəndə ödənişin təminatına, mülkiyyətin zərər dəyməməsinə, ümumi yaşayışa, sakinlərə narahatlıq verilməməsinə əmin olmaq istəyir. Kirayə götürən subaydırsa bir problem, evli uşaqlıdırsa başqa problem. Bizdə həmişə ayıq-sayıq qonşular da bir tərəfdən bu problemdə iştirak edirlər. Öz həyatından başqa hamının həyatına fəal təftiş edən qonşular üçün kirayədə qalan sakin böyüdücü şüşənin nəzarəti altındadır. Hətta evinə etdiyi bazarlıq belə iti və ittiham edici baxışlarla təftiş olunur. Hələ gəlib gedən olsa bu əməlli başlı kriminal veriliş üçün mövzu olacaq. Məhz buna görə kirayə mənzil təklif edənlər işini ehtiyatlı tutmaq istəyir. Kirayə mənzil bazarında əsasən uşaqsız ailələr ev sahibləri tərəfindən üstünlük verilir 90% hallarda. Tələbə qızlara da tələbat var. Demək olar ki, məsələn, bir mənzili 3 tələbə qız, 4 tələbə qız, yəni orada yaşaya bilirlər. Yəni ev sahibləri etiraz etmirlər buna bir çox hallarda. Ancaq oğlan tələbələr üçün bu günləri kirayə mənzil bazarında həqiqətən qıtlıq müşahidə olunur. Yəni ev sahibi, mənzil sahibləri oğlan tələbələri arzu etmirlər. Kirayə mənzilinin pulunu gecikdirən, kommunal xərcləri ləngidən, əmlakə zərər vuran, qonşulara gecələr belə rahatsızlıq bəxş edənlər də var. Ona görə kirayə verən şəxs bir çox riskləri göz altına alır. Hər dəfə müxtəlif müştərilərlə danışıqdan bezən belə adamların dırnaqarası peşə xəstəliyi, gərginlik də yaranır.
eyni stresi kiraya aktaran da keçirir. Xarici ölkələrdə bu məsələ rahatlıqla həllini tapıb. Bizdə isə bu sahədə nizam yerinə gəlmir. Bizim qəhrəman Səməd Mirzəyev də kirayə ev axtarışı ilə məşhur saytların birində əmlakçı ilə danışıb, ev məsələsini həll etmək istəyib. Tapas saytına daxil olmuşdum. Orada kirayə ev ünvanları saytında ev axtardım özümü kirayə ev üçün. Və orada bir şəxs ev paylaşmışdı və həmin nömrə ilə əlaqə saxladım. Evin şəkillərini göründən sonra həmin nömrə əlaqə saxladım ki, bəs evi xoşuma gəldi, götürmək istəyirəm. Orada belə bir xırda bir şey yazılmış ki, bu günləri evə baxış mümkün olmayacaq, ancaq sabah olacaq, hal-hazırda işdə olduğum üçün. Mən də dəfələrlə tapazda işimdən əqdər olaraq bir çox məhsullar alıb alış-veriş eləmişdim və pul göndərirdim, bunlar da mənim məhsulu göndərirdim. Və biraz arxancılıq oldu da açıqı. Və elə nömrə ilə danışandan sonra mənə banç kartı attılar, həmin banç kartına ödəniş elədim və sabah da gedib açığa götürüb evi tərəfə götürəcəkdim. Ara bir nömrəyə zəng vururam, görürəm ki, nömrə açıqdır. Başqa nömrələrə zəng vururam, açır, bir söz deyən kimi də yenə telefonu söndürür. Bu dələduzların fəaliyyət sxemi çox sadədir. Elan saytlarında dəyərindən aşağı qiymətə, əslində mövcud olmayan saxta mənzil kirayəsi ilə bağlı məlumat yerləşdirirlər. Müxtəlif şəxslərin adına əldə etdikləri bank kartlarını müştərilərə göndərərək ora təcili 50 manat beh köçürülməsini tələb edirlər. Əks halda isə elandakı evi başqa şəxsə verəcəyini bildirirlər. Ev tapmağın məşəqqətini görən müştəri bunu fürsət kimi dəyərləndirib əldən vermək istəmir və behi ödəyir. Pul dələduzların kartına köçən kimi qeyb olurlar. Əvvəl nömrəni söndürürlər, sonra müştəridən gələn zəngi blok edirlər. Başqa nömrədən zəng etdikdə isə rabitəsiz və dəxli olmayan mövzuda danışıb dəstəyə asırlar. Bu məsələlərlə bağlı daxili işlər orqanları tərəfindən əməliyyat texniki, əməliyyat istintaq, əməliyyat axtarış tədbirləri həyata keçirilir və həmin şəxslər müəyyən olunaraq məsuliyyətə cəlb olunurlar. Amma burada bəzi hallarda çətinlik onda yaranır ki, həmin şəxslər ölkədə olmurlar. Ölkədə olmurlar, xarici nömrədən istifadə edirlər. Qeyd etdiyim kimi, yazışmalar ancaq WhatsApp vasitəsilə aparılır deyə həmin şəxslərin yerini müəyyənləşdirməyə də çətinlik yaradır. Əgər onlayn dələduzluğa, kiber cinayətkarlıqla rastlaşdıqsa, təbii ki, bu barədə dərhal Daxili İşlər Nazirliyinin sosial şəbəkələrdəki Polis Azərbaycan Instagram və Facebook səhifələrində müraciət edin. Bundan başqa 102 xidməti zəng mərkəzində bu barədə məlumat versinlər. Bizim qəhrəman Səməd Mirzəyev bu çarəsizliyə görə behi yox, bir aylıq ödənişi kartı ödəyib. 400 manatın ipi də gedib, iti də gedib. 400 manat ip və it məsələsində kimi yoxa çıxıb. Ağıllı cihaza və ya vasitəyə arxain olub öz ağlımızı dincə qoymayaq. Ağıllı vasitələr ağılla idarə olunmaq üçündür. Beyin və fiziki tənbəllik üçün bəhanə deyil. Bu materialın üzərində işləyərkən Daxili İşlər Nazirliyinin əməliyyat keçirməsi ilə bağlı açıqlama yaydı. Daxili İşlər Nazirliyi mətbuat xidmətindən bildirilib ki, araşdırmalar davam etdirilir. Ümid edək ki, belə addımlar qəhrəmanımız Səməd Mirzəyevi aldananlara da atılacaq. Ona dəymiş ziyan qayıdacaq və ən əsası, bundan sonra çarəsiz kirayə axtaranlar qurbana çevrilməyəcəklər.